Thank you.
Çamlar, gül açır her yasemen.
2007-2008 Muğam Televizyon Müsabakası'nın diplomantı Könül Tavyeva. Gel beni.
Zaydır emekler artist Nizami Abdullayev.
de Süleyman okuyorum deyip gülen de değilsen Bersami Karabağ'da bizim evde değil. Demişen her yanda değirem yine canımdan azizdi o torpah. Saygıdeğer, değerli soydaşlarımız, değerli yurttaşlarımız. Bugün Bakıda Muğam Mərkəzinə gəldi. Bugün Muğam Mərkəzində Dədə Süleymanın bir şənlik axşamıdır. Onun 85 illiyidir. Dədə Süleyman kimdir? Yalnız Qarabağ doğumlu, Füzuli doğumlusu. Ancaq bu qədər bilgilərimiz vardır ki, birazdan sonra Sayın Möhlət bəy bizə anlatacaq. Dədə Süleyman muğamımızı düz oxuyan, yəni gerçəkdən Qarabağdan nə türlü bir səs qalxır, Azərbaycan çapında yayılır. Dədə Süleymanın bugün şəni üçün, şərəfi üçün bugün bir şənlik gecəsi vardır. Onun işığına yığışmışıq. Sayın Möhlət bəy, xoş gördük sizi. Xoş gördük, xoş gördük. Bu axşam nələr olacaq? Bu akşam biz Dədə Süleymanın sehrinə qulaq asacağız, baxacağız. Dədə Süleyman deyəndə mənim gözlərimin önünə gözəl insan, çox gözəl insan idi. Gözəl muğam bilicisi, Seyid Şünskinin məktəbinin layiqli davamçısı. Mən deyərdim bal səsli, barmaqla saylası. Şirin səsli xanəndələr var ki, onlardan elə üç nəfər varsa biri Dədə Süleymandır. Mən uşaqlıqdan elə musiqilə məşğul olmurdum. Evimizdə onun vallarına qulaq asırdım. Və siz hangi yaşda Dədə Süleymanın səsi ilə tanışdınız? Bir 6-7 yaşımdan artıq onun səsi ilə tanışdığım var idi. Niyə Dədə Süleymanı deyirlər ki, muğamı düz oxuyur? Bu nə deməkdir yani? Çünki məktəb keçmişdi o. Böyük məktəb. Mən qeyd elədim Seyid Şünskinin məktəbi. Azərbaycanda Seyid Şünskinin məktəbi olmasaydı, indi bu dəqiqədə bizim xanəndəlik sənətində muğamımız parakəndə idi. O muğamları təkmilləşdirdi, proqram tutdu və bu dəqiqədə hal-hazırda ali məktəblərdən tutmuş balaca məktəblərə qədər Seyid Şünskinin proqramı ilə dəst keçirlər. Mən də onun tələbəsi olmuş Nəriman Əliyevlə 25 il, 20 il və 20 ilə yaxın dəqiq
onun kaset mesleği işledim. Ben de ondan bildim ki Seyir Şünskülü Mektebi böyük mektebdi. Dede Süleyman da o vaxtlar gedib gelirdi. Sonra yaxınlığımız oldu, tanışdığımız oldu. Mən onunla erkənliklərində çox oldum. Onunla mən çox çıxışlarım oldu. Sonra mən rəhbəri elədiyim Əhməd Bakıxanovla ansambla onun iki böyük konsertini lentə aldım. Hansı ki həvəsdən düşmüşdü biraz. Biraz ona laqeydliyi var idi. Onu dəvət elədim. İki konsert yazdırdıq onunla. İndi də hərdən otururam YouTube-da var o. Baxıram ona deyirəm nə yaxşı onları yazmışıq. O son gününə qədər nəfəsin yəni son nəfəsinə qədər oxuduyor. Bilirsiniz də insan özü qocalır, amma səs qocalmır. O səs, o məlahət, o şirinlik lap 90 yaşı da olsa xanəndən o qalır onda. Nə türlü olur Süleyman Dədəlik beylə ününü qazanır? Bu çox böyük bir... O hər adama qismət olmur, hər kişiyə qismət olmur Dədəlik. Bilirsən, öz əməlləri ilə o çox xeyirxah insandır. Bir yerdə əgər bir kasıb, çətin dolanan görsəydi, gəlib ona kömək edirdi. Hər dəfə görəndə məndən soruşurdu ki, güzaranın necədir, necə dolanırsan, uşaqların nə çətinliyi var. Sonra mənim oğlum Rüstəmlə onun bir neçə məclisdə çıxışları olmuşdu. Rüstəm də gəlirdi, mənə dedi ki, ata, dədə Süleyman elə yanaşır mənə ki, elə bir ən yaxın adamıyam, balası kimi dedim. Bəs o elədir də, vaxt olub mənlə də elə rəftar edib. O indi bilir ki, sən də mənim oğlumsan, sən də bu sənətdəsən. O sənin qayğılarından maraqlanır. Bilirsiniz, sənət böyük olanda, onun sənətkarı böyük olanda o sənət heç vaxt ölmür. O sənət daima yaşayır. Və bugün o taylı, bu taylı Azərbaycanımızın hansı tərəfinə geçsin, Dədə Süleymanla ürəklə danışacaqlar. Çünki onun o səsi var ha. Valla 5 dəqiqədə oxuyur, ona sən ləzzət alırsan, qulaq assan. 1 saatda oxuyur, ona qulaq assan. Hər səs adama belə təsir eləmir. Şəxsən mən onun səsinə sakit qulaq assan bilirəm. Mənim yadımdadır, mənim bir 12-13 yaşım vardı. Artıq musiqi məktəbinə gedirdim tar sinifinə. O vaxtı bir naylondan vallar var idi. Mən tələbə idim, onu getdim, pul yığdım, getdim o valı aldım. Orada Dəşti muğamı oxumuşdu Süleyman Abdullayev. Mən Dəştini bilmirdim, ifa edə bilmirdim, amma o Dəşti o qədər qulaq asırdım ki, illərlə dəfə, gün ərzində bəlkə bir 10 dəfə qulaq asırdım onun Dəştisinə. Və Dəştini mən Süleyman Abdullayevə görə sevdim, Dəşti muğamını. Sonra özüm də onu öyrəndim, ifa elədim onu, müşahidə elədim çox xanəndələri. Dəşti, həmişə də onu görəndə dedim ki, dədə, sən Dəşti və o balaca vala mən bəlkə minlərlə qulaq asmışam, min dəfədən çox. Deyirdi, ola bilməz, sən yəni mənə belə sevirdin. Deyirdi, mənə bəs, mən sənə elə o formada vurulmuşam sənə də. Amma onun Dəştisi ilə, onun Səgahı ilə, Səgahı elə oxuyurdu ki, Səgahda elə xırdalıqla elirdi ki, adamı yandırıb tökürdü də. Birisi də Səgah deyəndə Səgah ancaq bizim millətə məxsusdur, Azərbaycana. Səgah var, Hindistanda da var, Özbeylərdə də var, İranda da var, hər yerdə var Səgah. Amma Azərbaycanda olan Səgah, Səgahın növləri dünyanın heç bir yerində yoxdur. Çünki bizim xalqımızın o səsidir, bizim xalqımızın kökidir. Kimliyidir, hansı torpağa bağlı olmağıdır. Çünki bizim torpaq qızıldır. Ora nə əkirsən də orada qızıl bitir, o səslər də orada yetişir, o Səgah elə olmalıdır. Səgahımızla bir dənə biz bütün dünyaya sübut edirik ki, biz düzgün Azərbaycanlıyıq. Yəni, özəlliklə, Mövləd bəy, belə götürsə, Azərbaycan mahnılarına, muğamlarına, ondan sonra oxumaqlarına, Xan Şuniskin böyük bir əməyi vardı, onun yetirməsidir ya Dədə Süleyman. Dədə Süleyman nə yeniliklər gətirir muğama, biraz onların üzərindədir? Dədə Süleyman, qeyd elədim də, elə yeniliklər gətirdi ki, bugün gənclər əgər bir istəyirlərsə, bir yeni bir nəfəs eləsinlər, yeni bir klasik muğama söykənib nəsə eləmək istəyirlər, elə Dədə Süleymana qulaq assalar, orada həm klasika var,
Həm Süleymanın özü var orada, öz dəsti xətti var. O dəştidə elə nəfəslər eləyib ki, ondan əvvəl ona heç kim eləməyib. Ondan sonra da eləmirlər onu. Ona məxsus diyor. Və Dədə Süleyman onunla bilinir ki, bu Dədə Süleymandır. 100 səsin içində onun səsi bilinir. Özəlliklə bir soru sorsam, Dədə Süleymanın ozan səsləri ilə bir bağ var mı? Təbii ki, var. Əsirlərdən gələn səsdir o. O, mən yenə də deyirəm, ona qulaq asanda keçmişi fikirləşsən ki, ilahi, bu bizim ulu babalardan gələn səsdir, bu bizim ulularımızdan, Dədə Qorqud'dan gələn səsdir. Yəni, bu bizim tək Süleymanın səsidir, bu millətin, xalqın səsidir. Dədə Süleyman belə bir böyük dahi xanəndəydi. Çox sağ olun, var olun. Siz də sağ olun. Dəyərli söhdaşlarımız, bizdən ayrılmayın, bizlə qalın. Birazdan sonra Dədə Ocağına yığışmışıq. Dədə Süleymanın yetirmələri, Dədə Süleymanın öyrənciləri, Dədə Süleyman deyədiyimizdə sazımız, sözümüz, ötüşümüz. Gerçəkdən Dədə Süleyman üzərində nə qədər də anlatsaq, o qədər də az yetiririk. Birazdan sonra da dəyərli Azərbaycanımızın ünlüləri, onlar da bizə mikrofonumuza danışacaq. Özəlliklə Möhlət bəy, Möhlət bəy. Azərbaycanımızın şu anda bir parlaqlarından birisidir. Çox sağ olsun, var olsun. Dədə Süleymanın bizim ANTV-yə danışdı. Çox sağ olsun, var olsun. Saygılarımı, sevgilərimi sunarım. ANTV aparıcısı Elyaz Yekənlə, əsən qalın. Saygıdəyər, dəyərli soydaşlarımız, dəyərli yurtdaşlarımız, bugün Şubatın 16-sı, 2024 Bakıda Muğam mərkəzində Azərbaycanın ünlüsü, Azərbaycanın dədəsi, Dədə Süleymanın ışığına yığışdıq. Özəlliklə Azərbaycanımızın ünlüləri və tanınmış müğənniləri, hər kəs bir araya gəldi və ayrıca deyə bilərəm ki, öncədəki söyləşimiz olub, Gülyaz xanım, Gülyaz xanım, ötüşən quşlar Şəkidən nə türlü Azərbaycan çapında və özəlliklə səsləri ilə, duruşuqları ilə, özəllikləri ilə və mahnıları ilə Arazın o tayında. Gülyaz xanım, Gülyaz xanım bugün Dədə Süleymanı bizə anlatacaq. Dədə Süleyman nə türlü Qarabağdan Azərbaycan çapına muğamımızı, mahnılarımızı, Özəlliklə onun niyə Dədə Süleyman deyilir, niyə muğamı düz oxuyur və özəlliklə xan əminin öyrəncisi, onun yetirməsi və özəlliklə Dədə Süleymanın paylaşdığı çox şeylər var idi. Bugün muğam mərkəzində Azərbaycanımızın ünlüləri onun ifallarını canlandırdılar, səsləndirdilər. Özəlliklə Gülyaz xanım Dədə Süleyman üzərində nələr konuşacaq? Buyuruz. Salamlayıram bizi izləyən bütün gözəl, dəyərli tamaşaçılarımızı. Bəli, mənim üçün bugün və bizim üçün, biz tamaşaçılar üçün böyük bir bayram idi. Çünki Dədə Süleyman günü idi və Süleyman Abdullayev xalqımızın dəyərli sənətkarı, sevilən sənətkarı, ustad sənətkarı olub.
Niye dede deyildi? Dede benim bildiğimden elin atası kimiydi. Özünü hamının içinde səmimi, mehriban ata yerine koyurdu. Ve hamıyla o kadar mehriban idi ki. Ve bilirsiniz ki, bütün sənətkarların həmişe bir ləqəbi olub. Kimi xan adını daşıyıb, kimi məsələn Secah İslam deyiblər. Veyahut da ki, El Babaya əmi deyirdiler. Yani bu müraciətler ki var xalqın dilində, həmin ustadlara çok güzel yaraşıb. Mən belə düşünürəm. Çünkü mesela Ata Süleyman, ama Dede Süleyman çok şirin çıxır. Çok. Bəli, onu ancaq ailesi deyə bilər. Yəqin ki, onun yaşıtlar deyə bilərlər ki, nədən Dede Süleyman? Bəli, bəli. Yəqin ki, mən ola bilər yanlış danışmayayım. Ama mən onu deyə bilərəm ki, bugün çok güzel bir konsert oldu. Çok çıxışçılar, sənətçilər, gənclərimiz o kadar güzel çıxış elədilər. Mənim Məcnun obrazında ifa edən tərəf yoldaşım, tərəf müqabilim Səbuhi İbayev, bizim xalqımızın sənətkarı, Ehtiram Hüseynov, Qoçaq Əsgərov, Könül Tağıyeva və başqa könül qızımız və deyim, Kamilə Nəbiyeva, tələbə, mənim gözəl qızım, bal səsli qızım, Elnur Zeynalov. Çox çox bir-birindən gözəl çıxışlarla heyran elədilər bütün. Axırda da bildiniz də Ağabala Abdullayevin balası, övladı Nizami. Nizami bəydi səhvləmizi, gözəl çıxış elədi. Çox gözəl, uğurlu çıxışını. Hər birinin ifası çox o qədər möhtəşəm idi. O qədər zövq aldım ki, doymadım. Mən heç hiss etmədim ki, konsert niyə belə bu qədər tez bitdi. Və deyim ki, ustad o qədər həyatda gözəl şəxsiyyət olub ki, o qədər gözəl qəlbə malik olub ki, insanlara davranış rəftarı. Ona görə bugün onun, bax bu gözəl günü gözəl keçdi. Onu, o gün, ona görə bugün onun tədbiri sevgi ilə keçdi. Yer yox idi, izdiham çox idi. Tamaşaçılar və bizim sənətkarımız Rəşid ansamblının deməli konsert mestri idi. Qorxmaz Qurbanov, əməkdar artist. İndi də bir yerdə çalışırıq mahnı teatrında, Rəşid Beftov adına mahnı teatrında və həmin ansambldakı o qardaşım Qorxmaz Qurbanovun valideyni Rafiq müəllim. Sahibin dayısıyam, sahib. Hə, Sahib Paşazadə bizim Muğam mərkəzinin həm sənətkarımız, həm direktoru. Bacım oğlu. Bəli, Ağaverdi Paşayev bu sənətkarlar ailəsidir ki, bəli, hamısı elə bir Allah köşkdən verir də hamıya sənəti, sənətkarlığı. Bugün bir izdiham vardı burada İlyas müəllim. Görürsünüz, yer yox idi oturmağa. Bu hamısı Dədə Süleymana, Süleyman Abdullayevə olan məhəbbətdən, sevgidəndir. Və mən Muğam mərkəzinə layiq idi onun çıxışı, üzr istəyirəm, yubileyi, onun anım gününə keçirilən tədbir. Və necə deyirlər, ardı kaşı gəlsin, niyə belə tədbirlər çox olur. Amma doymadım mən bugün, doymadım. Çünki onun, yenə də deyirəm ki, xasiyyətinə, yaşam həyatına necə ki yansıyıb da o gözəl xasiyyəti xalqın da içində qalıb, ürəyində qalıb. Mən əvvəl öncədən hamısını dedim, bəli. Və onu da deyim ki, Muğam, Beynəlxalq Muğam Mərkəzi nə yaxşı ki yarandı. Dövlətimiz, bizim hörmətli Ali Başkomandanımız, möhtərəm Prezidentimiz və birinci xanım Mehriban xanım Əliyeva çox gözəl təşəbbüslə bu Muğam Mərkəzini yaradanda artıq Azərbaycanımızın bütün bölgələrində bərpa olunur. Ki bərpa dedi, yəni dikilir, çox yerdə var və davam edir. Bu Ağdamımızda dikildi, ərsəyə gəldi. Çünki çox bizim Muğam tariximizi yaşadan bir abidəyə çevrilir də, bu məbədə çevrilir, bir ocaqdır. Bizim əsl sənətimizin məhz yeri buradır. Onu demək istəyirəm ki, burada baxın, nə qədər yubilyarların, nə qədər dahilərimizin yubileylər keçirilir. Bu çox məqsədə uyğundur, mən çox alqışlayıram və sizi də bugün təşəkkürləyirəm ki, yenə də gəldiniz, yad elədiniz və işıqlandırırsınız. Minnətdaram. Çox sağ olun. Özəlliklə bugün Dədə Süleyman bayramıdır. Dədə Süleymanın işığına yığışdır. Sayın Qorxmaz bəy. Rəhmətli ilə çox toylarda olmuşuq. Əhsən Dadaşov. Az olsa da biraz anılardan. Əhsən Dadaşov ilə gedirdi Tarsalan. Çox toylarda olmuşuq oyla. Rəhmətli ilə çox gözəl oxuyandı, yaxşı oxuyandı. Onun səsi bezrazmer deyirlər. Onun səsi bezrazmer. Nədən Dədə Süleymanı deyirlər ki, muğamı düz oxuyur? Bunda nə vardı? Bunu bir açıqlar mı? Siz şunuz ki, ona dərs deyirdi. Mən də Asif Zeynalını qutarmışam. 69-cu ildə qutarmışam. Bu məndən qabaq 64-də qutarmışdı. Filarmoniyada solistdir o. Əməkdar artistdir. Çox gözəl sənətkardır, gözəl insandır. Həm də biz qonşuyuq şəhərdə. Kinonun yanında olurdu, kino teatrının. Ələskər Ərikbar orada. Görürsünüz, təsadüf
Çok güzel. Özellikle Gülgez Hanım, ileriden yaz bayramı gelir. Yaz bayramı için bir tedbiriniz, konsert olacak mı? Bəli, inşallah. Yazda Allah nəsib eləsin demək istəmirdim. Konsertimiz gözlənilir. Allah nəsib eləsə, Gülyana xanımla bircə konsert eləyəcəyik. Və bir də arzum tələbələrimlə konsert eləməkdir. İnşallah, səfərlərimiz var, qastrollarımız var, işlərimiz, planlar, layihələr çoxdur. Allahın izniyle, bilirsiniz ki, hər yaz nə qədər tədbirlərimiz elə bizim Şuşamızda, Ağdamımızda, Füzulümüzdə keçirilir, bölgələrimizdə. Bu ənənə davam edir, elə belə də olsun. Təşəkkür edirəm, minnətdarım. Çox sağ olun, var olun. Dəyərli soydaşlarımız, bugün Muğam mərkəzində Dədə Süleymanın ışığına yığışdıq. Deyə bilərik ki, Dədə Süleyman bayramıydı. Özəlliklə Azərbaycanımızın ünlüləri bir araya gəldi. Nə qədər də Dədə Süleyman üzərində danışsa, nə kitaba sığar, nə qələmə sığar, nə dəftərə sığar. Saygılarımı, sevgilərimi sunarım. Antiva Partisi Elyaz Yekənli. Əsən qalın.